بسم الله الحمد لله والصلاة والسلام على رسول الله. أخذنا في الدرس الماضي التوحيد، عرفنا التوحيد شرعا. بسم الله والصلاة والسلام على رسول الله. أتكلم درس مزدي بسلام بلان برقاليك ده توحيدنا وش قسمها قضية باشتك هو إفراد الله سبحانه وتعالى بما اختص به من الربوبية الألوهية وأسماء الصفات وتوحيدنا شنو ده شنو تردك بو الله تعالى يعني ما خاص بسا وشلار ده الله تعالى يالغز ده بإتخاط قلشتك بو ربوبية صفات ده وألوهية صفات ده واسم وصفات لرده. نعم، وذكرنا أن التوحيد أقسام ثلاثة وأتكي توحيد وش قسمك بولنا ده. وذكرنا المسائل الثلاثة، المسألة الأولى إفراد الله سبحانه وتعالى بالربوبية بالأسماء والصفات و kitabın ikinci kısmı bu üç mesele hakkında buralarda ve üç mesele bu tevhidin üç kısmı hakkında yapırlardı. Nعم المسألة الثانية قلنا إفراد الله بالعباد أن الله لا يرضى أن يشرك مع أحد كائنا من كان نبي أو ولي أو جني أو صالح أو ملك. Ve kitabın ikinci kısmında üç mesele var. Üç meselenin birincisi bu Allah Teala'nın rububiyet sıfatı hakkında yapırlardı. Rububiyet sıfatı Allah Teala'nın yalnızlığı ve itikad kılıçlık. Ve ikinci kısımda Allah Teala'ya həm ibarətlərini fəqat Allah Taala'ya qılış haqqında buladı. Allah Taala'ya qoşub heç nəsənə şirk qıldırıb keltirib bilməyidi. Məyli peyğəmbər olsun, məyli fərishtə olsun. Al-məsələ əs-salisə al-bəra'a min əş-şirk və əhli bil-qəlb və bil-lisan və bil-cəvarih. Üçüncü məsələ bolsa bu Allah üçün məhəbbətləşmək, Allah üçün yaman görüşlük və Allah üçün yaxşı görüşlük demək til və dil və qəlblə bolgandak insan əzası ilə شنو قصدك يمان كرشك من شنو دبر هذا؟ بالقلب تعتقد أن كل ما عن الكفار كفر وضلال. عند البراءة حقا قبل شذي جنب بسك يعني الله شنو يمان كرشك بس برينس قلب لان بلاد قلب لان قندي بلاد دسا يعني هر قندي مشرك مشرك وزن اعتقاد ده عدش كان ده بيعتقاد قلشلك. نعم وباللسان تصرح بلسانك وما أنا من المشركين. وتلب لان Toğrudan toğru aytasız ki, elan qılasız ki, biz sizlərdən yırağımız, biz sizlərdən bezarımız, sizlərdə tutkən etiqadların küfürdür. Quranda kəyəndik, və mən ələnəl müşrikin, min müşriklərdən iməz durməndir. Nəm, bil cəvarih la tuşarikəl küffar fə iyadın, fə qtuqusun, fə ihtifalatın. Özümüz azalarımızla onlarını şirki bayramlarda və adatlarda ular bilan birga ishtirok qilmaymiz. Shu ham baroatning bir turi, ya'ni ulardan uzoq bo'lishning bir turi. الان اخذنا القسم الاول مسائل الاربع، القسم الثاني مسائل الثلاثه، الان في القسم الثالث لماذا ندرس التوحيد؟ Demak, birinchi qismda biz 4 masalani o'rgandik, ikkinchi qismda 3 masalani o'rgandik, tavhidning 3 qismi. Endi 3-chi kitobning 3-chi qismida bu nima uchun tavhidni o'rganamiz degan savolga javob izlaymiz. Bu hali qat taqaddam ma'na bu mavzuga ozroq biz javob bergan edik. Xalaq Alloh subhanahu va taolo al-xalq li g'oya. Alloh taolo aslida bu koinotni va bu insoniyatni bir maqsad bilan yaratgan. Va hiya al-ibada. Bu o'ziga ibodat qildirish. Law ra'ayna insan ya'khudh hadha al-jihaz masalan jawal yasub al-ma va yashrab. Agar bir insonni ko'rgan bo'lsak, telefonda asida telefonga suv quyib تليفون أرقالي سودي إسا بس نما ديمز إنسان إيش نقول عنه؟ نما ديمز إنسان هكذا نقول عنه مجنون ما يقول جنة وقبط ديمز ده بيالا ما استوى تليفون بو لماذا؟ لأن هذا تليفون للاتصال إرسال الرسائل ليس لشرب الماء چونك بو تليفون أصل استعمال قلش يعني ونه إشلتشتا مقصد نما برو بلان قد باشتلك برو خاتي بارشلك أصل كل من يشتغل في هذه الدنيا بغير عبادة الله هو مجنون لأنه لم يعرف الغاية من وجوده في هذه الدنيا كالذي يشرب الآن الماء بالجهاز هذا دمي حربر إنسان حربر إنسان الله كي إبارة كما يدقى إنسان بالدنيا هذا دمي و أقل دان غزب قبل ديش ممكن نمو جن چونك إنسان أصلي يارتلش ده الله كي إبارة كلشن يارتلقان إذا Allah'a ibadet etmeyen insan ki, telefon bilen, çay içken ya su içken bilen beraber de. Çünkü özünü aslın, maksadı, gayesini bilmeyen adam. Nعم. فخلقت لغاية وهي عبادة الله سبحانه وتعالى. إذا اشتغلت بهذه الغاية والله تسعد في هذه الدنيا. Şunun için ey dostum siz Allah'ın ibadet için yaratılgansız. والله أعلم. Allah yaşırak bilir.